biz bu yığışmağımızın səbəbi buram. Bulunu, mənim səninlən bulunu tələb eləyirəm. 25 min pul verdilər mənə. Bıraxmırlar bizi, hələ bir iki. Bugün evləri sökülmüş bir qrup Sovetski sakini prezident aparatı qarşısı önündə etiraz aksiyası keçirib. Belə ki, vətəndaşlar bir neçə il öncə evlərinin söküldüyünü, ödənilən kompensasiyanın az olduğunu və onları qani etmədiyini bildiriblər. Vətəndaşlar bununla bağlı onlara daha çox kompensasiya verilməsi tələbini dilə gətiriblər. Təfərrüatlar video reportajda. Onlara yəni tövbələtmə veriblər ki, siz bu qrupu yığırsınız. Siz yığmayın bu qrupu. Amma əslində qrup yığan yoxdur. Hamı gəlir öz haqqı üçün, öz pulu üçün, mənim sənilən pulları üçün. Burada heç kim qrup rəhbəri deyil. Mən də şəxsən bu yaşlı adamam, mən nə qrup rəhbəri. Evimdən çıxıram, gəlirəm, öz hüququmu tələb eləyirəm, öz qalıq pulumu, mənim sənilən pulumu tələb eləyirəm. Burada rəhbər zat yoxdur. Nazirlər kabinetində qəbul yoxdur. İcazə vermirlər. Zəhmət olmasa yaxınlaşmırlar. Görürsünüz, icazə vermirlər. Bizi qovurlar ki, siz gedin. O yanda deyəm. Polislər bizə nə edir ki? Biz polislərdən razıyıq. Dəfələrlə odur ki, 18-19-cu illərdə mənim sənilə evlərin pulları qaytarılsın. Çəkiş aparan xanımlar, tüzlü maskadan istifadə edin. Yəni hiç almamışsınız, çox necədir vəziyyət? Almışıq ama kvadrata göre almamışıq. Kvadrat 1500-dəndir. Bizə verilib 1000 marka. Ona göre dəqiqədə bizi itəliyirlər. Gəh o yana, gəh bir yana. Belə şey ola. Neçə ildi biz gəlib gedirik bura? Axır 3 il olacaq ki biz gəlib gedirik. Yo, bir adam bir çıxmır ki, demir ki, balam. Səsinizə səs verən belədir ki, deyir, almışsınız pulumuzu. Yəni ki, deyir, qol çəkmişsiniz, imza atmışsınız. Yəni, məktublarımıza cavab gəlir, nazirlər, Maliyyə Nazirliyindən, Mücahə Hakimiyyətindən, hara deyiriksə, oradan. Məktublara cavab verir. Məktublara cavab gəlir ki, almışsınız, imza çəkmişsiniz. Bizim bugün bura yığışmağımızın səbəbi budur ki, bizim Maliyyə Naziri qabul eləsin. Bizdən də az kvadratı olan insanlarımızı, sakinlərimizi. Çünki bu söküntüdən ən çox əziyyət çəkən az kvadratı olan sakinlər oldu. Yəni biz demirik ki, 2100 ailə köçüb oradan, onlar hamısı pis gündədir, yox. Onların da yaxşı vəziyyətdə olanları var, özünə gün ağlayanlar var. Ən çox əziyyət çəkən bu məsələdə az kvadratlı sakinlərdir. Ki onlar mərhum olublar da, hər şeydə mərhum, qeydiyyatları yox. Qızmar günəş altında gəlməli, məcbur olmuşuq ki, gələ bir sözümüzü deyək. Bir adam çıxmır ki, bir desin ki, hə, ay balam, bu belədir. Heç nə, qulaq asmırlar, çıxmırlar, məmurlar, ancaq onu bilirlər ki, bizi atırlar o yana, bu yana, polisləri verirlər ki, polislər bunları qış-qış eləyin, aparmaq qırağa. Belə şey olar. Anladınlar bizi, nə qədər olursa bilmirəm. Biz onsuz da gedəcək, gələcək. Bizi səsimizə işləmə qədər gedəcək. Biz axıra qədər gedəcək. Sami Şərif bu, Cavanşir müəllim. Onlar nə eləyiblər, onlar ikisi eləyiblər. Bizim pullarımız yatırılıb, oturub bizim pullarımızı. Ancaq vermirlər. Onlar üçün sentyabrda, üç ilimiz tamam olub, qutardı, bağlandı, söhbət bağlandı. Onlar da onu gözləyir. Nəyə görə bu kreslo verilib onlara, nəyə görə bu kondisionerlər, otaqlar verilib, oturublar. Onlar bizi dinləməlidirlər. Bizim səsimizə ses verməlidirlər, bizim söhbətimizi dinləməlidirlər. Biz müraciət edirik ki, heç olmasa onlara tapşırıq versin ki, Maliyyə Nazirliyi bizi qəbul eləsin. Az kvadratı olanları qəbul eləsin. Biz az pul almışıq. Harada gedib? Mən yaxşılaşaq gedib işləyirəm. 25 min pul verdilər mənə. 16 kvadrat yazdılar. Mən o pula, mən nə ala bilərdim? Hindi keçmişəm də nə bilim, xırdalanın hansı bir ucqar bir yerinə. Mən də bir nə qədirin, o il verən neft yerində işləyirəm, evimin su basıb. Sabitskidə yaşayan bir nə qədirdə gedib yaşayır. Gəl. Yəni ki, gəlin bizdən çox olun. Yox, vermirəm mən, müəllim. O səfər yaşaq olanlar. Bizi ələ salın, müəllim. Yəni, heç səsə alın, salın. Bizə polis zəng eləmişdi. Gəlin, səsimizi verin, bunu çəkin. Nəyə görə, müəllim? Biz deyiləmişik. Adam öldürməni, heç kim arxasınca danışmırıq. Biz öz haqqımızı tələb edirik. Bizə düşər, mən nəyə görə, mən gedib işləyirəm. Nə var, bir dəqiqə. Qəbula gəlmirsiniz, qəbul yoxdur. Yox, biz demirik bizi qəbul eləsinlər. Biz deyirik ki, bizi qəbula 3-4 nəfər, 2 nəfər aramızdan yazsınlar. Biz demirik ki, bizə siyahını yazırsınız, çağırırsınız, qoracaqlar. Bizə lazımdır siyah. Bəli, bəli, sonra polislə çağırırlar, gəlin filan yerə, gəlin beş məkən yerə. Bizə lazımdır, biz nə danını veririk, nə bir şey.
Biz vermirik danlılarımız. Yok, bizi bizi çağırmaqdan sonra Azər MMC-ni çağırın ki bizi bu vəziyyətə qoyan odur. O evimizin qiymətinə o qiymətləndirdi bizim evləri. Neçə dəfə pul almışsınız? 23 min. Neçə dəfə almışsınız? 2 dəfə. Necə? Necə? 23 min. 2 dəfə siz. Ev almaq olur. 23 min. 2 dəfə özünüz qol təmizsiniz 1 dəfə. Sağ olun yaşayan insan. 2 dəfə etiraz edəmsiniz, artığını da veriblər. Bəs nə istəyirsiniz? Artığını da veriblər. Nəyə görə hərsə bir səlahiyyətli şəxs vətəndaşla görüşmüş? Görüşüblər, dəfələrlə görüşülür vətəndaşlarla. Sami Şərifov qəbul eləsin. Bu məsələdə, söküntüdə ən çox əziyyət çəkən az kvadratı olan sakinlər oldu. Getdilər qamışlıqda ev aldılar, bələdiyyəli evlər oldu, heç kəs bir yana çıxa bilmədi. Ona görə biz Sami Şərifovdan xahiş edirik, biz az kvadratı olan sakinləri qəbul eləsin. Dəfələrlə 3-4 xanım, yaşlı xanımlarla biz yaxınlaşırıq, Nüba bir dəqiqə bura, biz yaxınlaşırıq Maliyyə Nazirliyinin qapısına. Nəinki onun qapısına, heç pilekanına bizi yaxın qoymurlar. Polislər bizə qırmızı lenti görsədir ki, bizdə hələ pandemiyadır. Biz başa düşürük, pandemiyadır. Qoy bizdən 2 nəfər qəbul eləsin. Biz dərdimizi ona çatdıraq, sözümüzü ona deyək. Biz maska ilə danışaq, nə məsafəli oturaq. Bizim müraciət edək, məmurlara desin ki, tapşırılmışdır. Bizi qəbul eləsinlər, az kvadratı olanları qəbul eləsin Maliyyə Nazirliyi. Prezidentimiz tapşırıq versin onlara, bizi yaxın bıraxmırlar. Maliyyə Nazirliyinə hələ bir ki, nepribivayma istina, bıraxmırlar bizi. Hələ bir ki, bağlı qala deyim, nə deyim, qaya deyim. Axır bilməm, ya ruskiyizi içində idi, Azərbaycanca təndürüz danışa bilmirəm. Yazırlar, pozurlar, amma ortaqda bir şey yoxdur. 3 ildir biz müraciətimizi eləyirik, gəlirik, gedirik, şikayətimizi eləyirik, torpaqlarımızın pulunu istəyirik, kəsilən miqdarlarımızı istəyirik. Kim bizim bu işlərimizə əl qoyursa, Allah köməyi olsun. Biz yaşlı adamlar, pensioner adamlarıq, pensiyamızı alırıq, miqdarımızı saxlayırıq, gələn-gedən yerlərimizə öz dərdimizin dalıca gedirik. 2 dəfə pul almışıq. Birinci dəfə almışıq, 32 min, onu ev almışıq. Gedib girmişik kanalizasiyası olmayan evlərə, gələn il o deyirin cavabı, indi cavabı gözlər. Gələn ildə üstündən ötdü, 10 min verdilər qızım kompensasiya kimi, 15 mindən verməli idilər. Vermədilər pulumuzu, kəsdilər kompensasiyalarımızı. O da aparmışıq, hələ də sütülürük. Biz nəyəsə çıxmırıq, nəyəsə biz söhbətə çıxmamışıq bura, nəyəsə biz burada heç də tələb eləmişik. Növbədə sosial məsafəni gözləyin. Gözləyək, bilin başlıq. Aygın mən. Biz pul almayana qədər gəlib gedəcəyik, gəl də gəlib yığışacaq bir daha. Biz çəkilməyəcəyik, haqqımızı tələb eləyirik. Biz pul almayana çəkilməyəcəyik. Bizim ancaq ümidimiz Prezidentimiz İlham Əliyevdir, biz ona güvənirik. Biz heç vaxt, heç yerdə, biz heç vaxt çıxan olmamışıq, yəni belə aksiya, nəsə bir çıxışlara çıxmamışıq. Biz ancaq bir dəfə, ulu öndərimiz bizim mərhum Prezidentimiz, bizi bir dəfə 93-cü illər idi, çağırdı Prezident aparatın qarşısına gecə saat 3-də. Həmin o vaxtı nəqliyyat yox idi. İndiki kimi avtobus, taksilər, gecələr işləmirdi. Ən çox Prezident aparatının qabağına yığışan Sovetski sakinləri idi. Sanki biz küçəyə çıxanda elə bir insan, bir axını var idi. Çünki biz yaxın idik. Biz bir dəfə onda çıxmışıq, bir də indi çıxırıq. Onu da bilir, məmurlar ən çoxu 90%-i Sovetskidə anaları hansı qucağına atıq kvartrant qalırlar. İndi Sovetskini bəyənmirlər, indi hamısı kabinətdə olurlar, hamısı Sovetski, çünki Sovetski Bakının mərkəzindədir. Bütün məktəblər, universitetlər Sovetskə yaxınıdır. Hamısı gəl burada kvartrant qalıblar, indi hamısı villalı olurlar, 5 dənə maşınlı olurlar, hamısı Sovetskə insanların sayısıdır. Daimi propiskamız var idi, özümüzə görə şəraitimiz var idi. Sadəcə bizə sökülür adı ki, qoyulmuşdur. İnsanlar çox özünə şərait qura bilmirdilər ki, çünki sökülür deyirdilər, yəni şərait qura bilmədi gözümüzə. İndi bizə dedilər ki, sizin kvadratınızın qiyməti budur. Biz xahiş edirik, lazımdırsa əgər, ha,
harasa çağırma kanunu qaydıyla Azər MMC-nin çağırmasını gözləyib orada oturmaq olar. Deyir ki, körməxəni ölçürsən, deyir ki, gəldin, danışırsan. Sən hamamın qulu dövün gedir ki, hamamın qulu dövün. Olan evlər alıblar. Propiskansı uşaqlarını propiskansız polisdə deyir, vakitli olmama. Bakın, ona da polisdə deyir, mən babacım. Babaca biz vərəq verdilər. İçində konfet kağızı boyudur ki, sənin qiymətin 18 min, buna 23 min, buna 25 min. 10 dənə ev alın da qoyunda. İndi də bizə deyirlər ki, siz altı saqqıda iştirak eləmişsiniz, imza çəkmişsiniz. Əgər onu evə hansısa bir balaca bir məişət əşyası alırsa, 6 dənə səhifiyə qol çəkdirirlər. Bir ət maşınla, bir xaltarıya maşına görə. Ancaq biz ev satmışıq, bizə heç nəyə qol çəkməmiş.